Hər vaxtınız xeyir, xoş gördük sizi. Bugün sizinlə çiyələkli pirog hazırlayırıq. Xəmiri çox az, ləzzətli. Bunun üçün bizə yağ, kəsmik, un, şəkər tozu, duz, qabartma tozu və vanilin bu xəmir üçün. Çiyələk, nişasta və şəkər tozu bu içliyi üçün. Gəlin başlayaq. Xəmiri yoğurmaq üçün kəsmiyi, yağı, duzu yaxşıca qarışdırırıq və şəkər tozumuz var idi. Yaxşıca hamısını qarışdıraq. Daha sonra üzərinə qabartma tozunu əlavə edirik. Qabartma tozunu bir çay qaşığı əlavə edirik. Bu kifayətdir və onu da əlavə edib qarışdırmağa başlayırıq. Yaxşıca hamısı qarışandan sonra əlimizlə yoğururuq. Xəmiri çox yoğurmaq lazım deyil. Xəmir özünü toparlayınca yoğurma işini kəsirik. Yəni burada yarı pesoçni deyirlər. Pesoçni yarı kəsmikli bir xəmir alınır. Qeyri-adi bir xəmirdir, lakin çox ləzzətlidir. İndi iki hissəyə bölürük. Bir hissəsi altı üçün, bir hissəsi isə üstü üçün. Altı hissəsinin xəmiri bir azacıq çox olacaq, üstü isə daha az olacaq. İndi çiyələklərin saplaqlarını kəsirik və doğrayırıq. 3-4 yerə çox da xırdalanmayın. Doğradıqdan sonra üzərinə şəkər tozu, ayrıca ayırdığımız şəkər tozunu əlavə edirik. Videonun altında dəqiqliklə yazacaq xəmirə nə qədər şəkər tozu və çiyələyə nə qədər şəkər tozu. Şəkər tozunu əlavə edib üzərinə mən hamısını birdən əlavə edirəm. Siz ayrı-ayrı da əlavə edə bilərsiniz. Üzərinə şəkərli vanilin. Paketdə 5 qram olur. 5 qramın hamısını əlavə edirik. Və nişasta ayırmışdıq bunun üçün. Bir xörək qaşığı, bir xörək qaşığı yarım da ola bilər. Nişastanız yoxdursa, un əlavə edə bilərsiniz. Qəşəcə bunun üzərinə də bir yarım stəkan, hardasa 3 xörək qaşığı belə su əlavə edirik, qoyuruq. Qaynasın. Qəşəcə qarışdırın ocağın üstünə qoyanda. Əlinizi buraxmayın, yoxsa gördüyünüz kimi suyu da əlavə elədim. İndi beləcə qarışdırsanız, həmin o nişastanın topaqları hamısı açılacaq və ocağın üstündə də tam bişənə qədər, yəni qatlaşana qədər qoyuruq bişsin. Fikir verin ki, qoyduğunuz nişasta bişsin. Bu arada qabımızı da hazırlayaq. Qabımız 6 çıxan qab olsa daha yaxşı olar və ya dibinə kağız salın ki, sonra rahatlıqla çıxarda biləsiniz. Çünki xəmiriniz nazik olacaq və qabdan çıxardan da sizə narahatçılıq törədə bilər. Gördüyünüz kimi xəmir əlinizlə basanda bir azacıq parçalanır. Götürüb yayıb qoyada bilərsiniz və elə əlinizlə rahatlaya-rahatlaya hər yerini, qabın hər yerinə döşəyə bilərsiniz. Bu nazik qıraqları olan tava da ola bilər. Dibinə bir azacıq çəkilmiş fındıq və ya badam əgər varsa səpə bilərsiniz. Yoxdursa ona da ehtiyacı yoxdur və bişirdiyimiz məhlulu çiyələklə bir yerdə tökürük ora, üstünü isə ikinci təbəqə ilə örtürük. Demək olar ki, işimiz qurtardı, biraz səliqəyə salaq və ikinci təbəqənin üstündə, yəni üzərində bir azacıq dəliklər açmaq lazımdır. İstəyirsiniz, tən ortadan bir üstə gəl işarəsi kimi kəsə bilərsiniz iti bıçaqla. Və ya qıyçı ilə bir neçə yerdən belə kəsə-kəsə həm naxış
kimi həm də havası çıxması üçün bir şərait yaradırıq. 180 dərəcəli sobada 25 dəqiqəyə, 30 dəqiqəyə sobadan asıldı. Bu cürə qızarır. Qızaran kimi götürə bilərsiniz. Bir azacaq qoyun, soyulsun. Bir azacaq deyəndə hər halda hardasa bir saat soyulmalıdır. Mən isə daha az saxladım, kəstim və sizə göstərmək istəyirəm. İsti olduğu üçün hələ ki onun içindən o şirə axacaq. Soyanda isə o şirə axmır və çox ləzzətli bir piroq alınır. Məsləhətlidir. İndidən hazırlayanlara nuş olsun. Abunə olmağı, like etməyi, paylaşmağı unutmayın. Sağ olun, sağlıqla qalın.